Hello, salam. 4-cü sinif ingilis dili dərsliyinin 15-ci dərsini keçirik. Unit 5, Lesson 1. 5-ci bölmə, dərs 1. Başlığımız Happy New Year. Yeni iliniz mübarək deməkdir. New yeni, year il deməkdir. Happy isə xoşbəxt deməkdir. Lakin bunlar bir yerə gəldikdə yeni iliniz mübarək anlamına gəlir. 1-ci tapşırığa baxırıq. Match the words to the pictures. Sözləri şəkillərə uyğunlaşdırın. Hansı şəkil hansı sözə aiddirsə onları deyəcəyik. İlk öncə sözlərlə tanış olaq. The new year yeni il deməkdir. New yeni, year il deməkdir. Bu, əlbəttə ki, the first of January, yəni yanvarın birinə aiddir. J variantıdır. Biz bilirik ki, yanvarın biri artıq yeni ildir. İkinci, balance, şarlar. Bu, B variantıdır. A party hat, şənlik şləpası, şənlik papağı, bu Y variantına uyğun gəlir. A mask, maska, bu isə əlbəttə ki, C variantına uyğundur. Promises, vədlər, D variantında biz görürük ki, promises yazılıb. Yəni, bu da D variantı 5-ci varianta aiddir, 5-ci sözə aiddir. The New Year's Eve, yeni il ərəfəsi, bu da əlbəttə ki, the 31st of December, yəni dekabrın 31-inə aiddir, yeni il ərəfəsidir. Fireworks, ateşfəşanlıq isə F variantına uyğun gəlir. İkinci tapşırığa baxırıq. Complete the text with the words in the picture. Mətni şəkillərdəki sözlərlə tamamlayın. Gəlin ilk öncə sözlərlə tanış olaq. Midnight, gecə yarısı. New Year, yeni il. Santa Claus, Santa Claus, artıq hamımız bilirik. Presents, hədiyələr. Fireworks, ateşfəşanlıq. Oxuyaq mətni. My favorite day is a New Year day. Mənim sevimli günüm yeni il günümdür. Birinciyə New Year uyğun gəlir. The 31st of December is the New Year's Eve. Dekabrın 31-i yeni il ərəfəsidir. We have the New Year Day on the 1st of January. Biz yeni ili yanvarın 1-də keçiririk. Santa Claus comes on holiday night. Santa Claus bayram gecəsi gəlir. Holiday bayram, night gecə, comes isə gəlmək deməkdir. He puts his presents under the New Year tree. O, hədiyələrini, his presents, yəni öz hədiyələrini yeni il ağacının altına qoyur. Anda altına deməkdir, put isə qoymaq deməkdir. We have fireworks and don't go to bed until midnight. Demək ki, bizdə ateşfəşanlıq olur, fireworks bura uyğundur. Və gecə yarısına qədər, until qədər deməkdir, midnight artıracaq bura. Yatağa getmirik, yəni yatmırıq. To go to bed, yatmağa getmək mənasını verir. We see the new year in and the old year off. Biz yeni ilin gəlişini və köhnə ilin gedişini, bitdiyini daha doğrusu görürük. New year in, in əslində içinə, içərdə deməkdir. Yəni, yeni ilin gəlişi nəzərdə tutulur. Old year off, bu isə off isə bitmək mənasını verir. Yəni, köhnə il bitir. We eat delicious food. Biz dadlı yeməklər yeyirik. Kim üçünsə çaşqınlıq yaratdısa, buradakı sözləri necə artıracaq? Ardıcılıqla qeyd etmişəm burada. Üçüncü tapşırımıza baxırıq. Read the students' New Year promises. Tələbələrin yeni il vədlərini oxuyun. Complete the gaps and write them in your notebooks. Boş qalan yerləri tamamlayın və dəftərinizə yazın. Andy-nin vədini oxuyaq. Andy addı. I love sport. Mən idmanı sevirəm. I play football. Mən futbol oynayıram. I want to be a sportman. Mən idmançı olmaq istəyirəm. Burada əlbəttə ki, idmanı sevdiyi üçün və futbol oynadığı üçün yəqin ki, idmançı olmaq istəyir. Ona görə birinciyə yazırıq sportsman. I like eating sweets. Mən konfet yeməyi xoşlayıram. I promise to stop sweets because it makes me fat. Mən söz verirəm ki, konfeti yeməyi dayandıracağım, çünki bu məni kökəldir. It makes me fat. Fat kökətmək deməkdir. Me, məni, mənə. Yəni, məni kökəldir.
Kate, Kate-in vədini oxuyaq. I love English very much. Mən ingilis dilini çox sevirəm. I want to be an English teacher. Mən ingilis dili müəlliməsi olmaq istəyirəm. I promise to work hard in the new year. Mən yeni ildə çox çalışacağıma söz verirəm. Work hard çox çalışmaq mənasını verir. Keçək növbəti səhifəmizə. Match the halves, yarılarını qeyd edin. Baxın, new year yeni il deməkdir. Santa nə olacaq? Claus olacaq. Santa Claus. New year nə ola bilər? Yeni il nəyi ola bilər? Əlbəttə ki, ağacı, new year tree bu uyğundur. Midnight, midnight gecə yarısı idi demişdik. Nəhayət old year köhnə il mənasını verir. Bunları bir-biri ilə birləşdirəcəyik. 5-ci tapşırığımız unscramble the words. Söz düzəldin, yəni hərflər qarışıq şəkildə verilib, burada söz düzəldəcəyik. Birinci sözümüz party, yəni şənlik deməkdir. İkinci sözümüz midnight, gecə yarısı. Üçüncü sözümüz fireworks, ateşfəşanlıq. Dördüncü sözümüz isə balloon, yəni şar deməkdir. 6-cı tapşırığımıza baxırıq. Complete the sentences with the words, phrases in the box. Mətni qutudakı sözlərlə və ya söz birləşmələri ilə tamamlayın. Birinci ilk olaraq söz birləşmələrinə baxaq. Happy New Year, yeni iliniz mübarək deməkdir. Scarf, şərf. Goodbye, xudafiz. Hat, şləpa. Round, dəyirmi, yuvarlaq mənasını verir. Snowman, qardan adam. Sun isə günəş deməkdir. Gəlin indi bu sözləri yerinə qoyaq. The snowman, qardan adam. It's a new year day, yeni il günüdür. Kate gets up and looks out. Kate yuxudan qalxır. Get up yuxudan durmaq deməkdir. Looks out çölə baxır. Look baxmaq, out isə çöl deməkdir. It's white in the yard. Həyət ağdır. White ağ deməkdir, yad isə həyət. Happy New Year, she says. Yeni iliniz mübarək, o deyir. Snow for the new year. Yeni il üçün qar. She runs to the yard and dances in the snow. O, həyətə qaçır və qarda rəqs edir. Run, qaçmaq deməkdir. Üçüncü şəxsinin təkində olduğu üçün, yəni she-də olduğu üçün run-ın axırına bir s artırılıb. Olub she runs. Həyətə qaçır və dance rəqs edir deməkdir. Her brother Eddie comes out too. Onun qardaşı Eddie də çölə gəlir. Eddie də həmçinin, bax, to-dur. Comes out, yəni çölə gəlir. They make a big round snowball and two small round snowballs. Onlar bir böyük qar topu, bir böyük yuvarlaq round bura uyğundur. Yuvarlaq qar topu və iki balaca yuvarlaq qar topu düzəldirlər. Make düzəltmək deməkdir. They put them together and make a big snowman. Onlar birlikdə qoyurlar, yəni qar topları birlikdə qoyurlar və böyük qardan adam düzəldirlər. On the new year day, they look at the snowman. Yeni il günü, onlar qardan adama baxırlar. He waves at them. O onlara əl yelləyir. Yəni, wave əl etmək, əl yelləmək bu mənalara gəlir. Hello, he says. Salam, o deyir. It's the new year, yeni ildir. They put a carrot nose, a scarf on his neck, and a hat on his head. Onlar carrot markov deməkdir, yer kökü deməkdir. Onlar demək qoyurlar, yer köküdən burun qoyurlar. A scarf, yəni şərf bura uyğundur. Boğazına şərf qoyurlar. Neck boğaz deməkdir. And the hat on his head və şlyapanı başına qoyurlar. Head baş deməkdir. Goodbye, they say. Sağ ol, xudafiz, onlar deyirlər. The snow stops. Qar dayanır. And the sun comes out. Və günəş çıxır. Comes out, yəni çölə çıxır mənasını verir. Ancaq ki, Azərbaycan dilinə tərcümə edərkən sadəcə günəş çıxır deməkdir. Günəş doğur deməkdir. The snowman melts. Qardan adam əriyir. Melt, ərimək deməkdir. Goodbye, he says. Xudafiz, o deyir.
build me again next year. Gələn il yenidən məni düzəldin. Next year gələn il deməkdir. Again yenidən, build tikmək, düzəltmək bu mənalara gəlir. 7-ci tapşırığa baxırıq. Are these sentences true or false? Bu cümlələr doğrudur ya yanlışdır? True doğru, false isə yanlış deməkdir. Correct false sentences. Yanlış cümlələri düzəldin. 1-ci cümləmizə baxırıq. Kate and her brother stay at home. Kate və onun qardaşı evdə qalırlar. It's false. Bu səhvdir. Deyəcəyik, qavana bir f yazacağıq və deyəcəyik Kate and her brother run to the yard. Kate və onun qardaşı həyətə qaçırlar. 2-ci cümləmiz They make two big round snowballs. Onlar 2 böyük yuvarla qartopu düzəldirlər. Əlbəttə ki, bu da səhvdir. It's false. F yazacağıq. They make a big and two small round snowballs. Onlar bir böyük və 2 balaca yuvarla qartopu düzəldirlər. 3-cü cümləmiz They give the snowman a carrot to eat. Onlar demək qardan adama yemək üçün yer kökü verirlər. It's false. Bu da səhvdir. Deyəcəyik They put a carrot nose on his face. Onlar onun üzünə yer köküdən burun qoyurlar. Və 4-cü cümləmiz The sun comes out and the snowman melts. Günəş çıxır və qardan adam əriyir. Əlbəttə ki, it's true. Bu düzdür. Ona görə T yazırıq. Və keçirik 8-ci tapşırığımıza. Write a dialogue on the topic Happy New Year and role play it. Demək, Happy New Year, yeni iliniz mübarək adında bir dialog yazın və onu yoldaşınızla canlandırın. Bu da sizin edəcəyiniz bir işdir. Çünki sözlər verilib, onlara uyğun mətnlər verilib. Yaxşı olar ki, özünüz o dialogu qurasınız. Bugünlük də dərsimiz bu qədər. Gələn dərslərdə görüşənə dək. Goodbye.